Öğrencilerim ve aziz tələbələr, bugünkü mövzumuz bakteriyaların morfologiyası, kimyavi tərkibi, fiziologiyası çoğalmasıdır. Mövzumuz 3-cü kurs bitki mühafizəsinin bitki bakteriyologiyası fəlindəndir. Mövzumuzun hazırlanmasında bir çox yerli ve xarici ədəbiyyatlardan, o cümlədən internet məlumatlarından istifadə olunmuşdur. Mövzumuz aşağıdakı planı əhatə eləyir. Birinci bakteriyaların təsnifatı, bakteriya hüceyrəsinin morfologiyası və anatomik quruluşu, bakteriya hüceyrəsinin kimyəvi tərkibi, bakteriyaların çoxalması. Bakteriya sözü bakteriyum çubuq sözündən götürülmüşdür, mənası çubuq deməkdir. Bu da ilk dəfə onu bakteriyanı kəşf edən alimin ilk dəfə kəşf etdiyi bakteriyaların çubuq şəkili olması ilə əlaqədardır. Bakteriya ilk dəfə 17-ci əsrdə əsrin Holland alimi olan Leeuwenhoek tərəfindən kəşf edilmişdi. Bütün prokaryot orqanizmlərdə olduğu kimi bakteriyalarda xlorofildən məhrum orqanizmlərdir. Bunlarda eukaryot orqanizmlərdə olan hüceyrə orqanoidləri və o cümlədən nüvə yoxdur. Bütün ibtidailərdə olduğu kimi bunlarda da bir qat DNT zəncirdaşıyan tək hüceyrəli orqanizmlərdir. Biz keçmiş dərsimizdə, bundan əvvəlki mövzumuzda bakteriya mikrobiologiya elminin inkişafı, onun hansı mikrobiologiya elminin inkişafında hansı alimlərin hansı tədqiqatlar aparması haqqında məlumatlar aldıq. Müasir bakteriyologiyanın tarixini nəzər salsaq, onun bir əsrə qədər olan bir yaşının olduğunu, bir əsrdən biraz çox bir yaşının olduğunu aydın görərik. Təxminən 140 il bundan əvvəl bakteriyaların bitkilərdə patogenlik etmə xüsusiyyəti elmə məlum deyildi. İlk dəfə olaraq Amerika Birləşmiş Ştatlarının Illinois Universitetində Theodor Jonathan Burrill bitkilərdə bakteriyaların da xəstəliklərə səbəb ola biləcəyini öz tədqiqatları ilə göstərən bildirən alim tədqiqatçı olmuşdur. Bundan başqa bu ildən sonra New York'da Joseph Arthur 1885-ci ildə bitkilərdə yanıqlıq xəstəliyinə səbəb olan bakteriya növünü, bakteriyanın olduğunu sübut etdi. Tədqiqatları ilə həmin bu yanıqlıq səbəbinə bakteriya yanıq xəstəliyinə bakteriya səbəb olduğunu bildirdi və daha sonralar həmin bu bakteriya yanıqlıq səbəbinə, xəstəyinə səbəb olan bu bakteriya Erwinia amlavora adlandırıldı. Bundan başqa İtalyan alim olan John Comis'in də 1880-ci ildə bitkilərdə patogenik bakteriyalar haqqında apardığı araşdırmalar, tədqiqatlar fitobakteriyologiya elminin inkişafı üçün dəyərli töhfələrdən oldu. 1905-ci ildə Smith'in 3 ciltlik Bacteria in Relation to Plant Disease adlı kitabının ilk cildi nəşr oldu. Bundan sonra 1911-ci və 14-cü illərdə həmin bu kitabın 2-ci və 3-cü ciltləri nəşr olmağa başlandı. Artıq 1920-ci ildə 60 fəsiləyə mənsub 150 cinsdən çox sahib bitkidə patogenlik eləyən bakteriya xəstəliklər qeyd olunmuşdu. 1923-cü ildə Bayer Determinative Bacteriology Manual adlı kitabında bitki patogenlərini, bakteriyalı bitkilərdə patogeni ilə bakteriyaları Erwinia pitavnomus kimi iki cinsə ayrılmağa başlandı. Bundan əlavə Bayer Manual of Systematic Bacteriology adlı kitabda patogen bakteriyaların sistematikası haqqında ətraflı məlumatlar verilmişdi. Görüldüyü kimi, əvvəlki dərsimizdə də bu fitobakteriyologiya elminin inkişafı haqqında aldığımız məlumatlara əsasən görürük ki, bakteriyologiya, fitobakteriyologiya elmi 140 il ərzində çox böyük inkişaf dinamikasından böyük bir inkişafa imza atdı. Hazırki dövrümüzdə 450-dən çox bitki patogeni ölkəmizdə, o cümlədən dünya ölkələrində bir çox bitkilərə yoluxaraq böyük məhsul etkisinə səbəb olur. Bütün mikroorqanizmlər kimi bakteriyalarda müəyyən taksonomik deməli, yerə, sıraya malikdir. Taksonomik vahidlər bütün orqanizmlər canlılar aləminə aiddir. Ondan sonra növbət taksonomik vahidimiz domen, kingdom aləm, filum tip, klass sinif, order sıra, family fəsilə, genus cins və species növdür. Bundan başqa növdən də daha kiçik, daha aşağı taksonomik vahidlər, növ daxil yarım növ və ya variantlar vardır ki, bunlara morfo var, bio var, sero var, fago var, hemo var, rezisto var aiddir. Morfo var əsas növdən morfoloji, bir neçə morfoloji xüsusiyyətlərinə görə fərqlənən variantlar aiddir. Biovarlar bir neçə bioloji xassiyyəsinə görə əsas növdən fərqlənən variantlardır. Serovarlar antigen quruluşuna görə fərqlənən variantlardır. Fagovarlar əsas növdən
fərqli bakteriyofaqa həssaslığına görə fərqlən variantlardır. Xemovar biokimyəvi xassələrinə görə fərqlənən, əsas növdən biokimyəvi xassələrinə görə fərqlənən variantlardır. Rezus da var, antimikrob preparatlara qarşı həssaslığına görə əsas növdən fərqlənən variantlar aiddir. Bildiyimiz kimi mikroorqanizmlər, bütün mikroorqanizmlər iki böyük qrupda birləşir. Birincisi, hüceyrə quruluşu olmayan formalar, hansı ki bura viruslar, viroidlər, priyomlar daxildir. İkinci böyük qrup isə hüceyrə quruluşu hüceyrəvi quruluşu olan orqanizmlər, hansı ki bunlar da üç böyük domenə bölünür. Buna bakteriya, arxalar və eukaryalar aiddir. Bakteriyalar prokaryot orqanizmlərdir və həmin bu domenə əsil bakteriyalar daxildir. Arxalar da o cümlədən prokaryot orqanizmlərə daxildir. Burada arxa bakteriyalar daxildir. Eukaryalar eukaryotlardır, yəni prokaryotlardan fərqli olaraq hüceyrə nüvəyə malikdir və bir sitoplazmanın tərkibində eukaryot orqanizmlərə xas orqanoidlərə malikdir. Bunlar isə öz daxilində üç aləmə, göbələklər, heyvanlar və bitkilər aləminə bölünür. Növbəti slaydımızdakı cədvəldə də görürük ki, bütün mikroorqanizmlər hüceyrəvi quruluşuna görə iki qrupa, hüceyrə quruluşu olanlar və hüceyrə quruluşu olmayanlar üzrə iki qrupa bölünür. Hüceyrəvi quruluşu olanlar viruslar, priyonlar, viroidlərdir. Hüceyrəvi quruluşu olan orqanizmlər isə üç böyük domenə, bakteriya, arxalar və eukaryalara bölünür. Bizim həmin bu domenlər içində əsas obyektimiz bakteriyalardır. Bakteriyalar prokaryot orqanizmlərdir, o cümlədən arxalar da prokaryot orqanizmlərə aiddir. Prokaryot orqanizmlər, bakteriyalar qram müsbət, qram mənfi və hüceyrə divarının olmamasına görə üç qrupa bölünür. Prokaryotların müasir təsnifatını 1923-cü ildə Amerikan bioloqu Birsi tərəfindən verilmişdir. Həmin bu təsnifat bakteriyalar sistematikası üzrə Beynəlxalq Komitə tərəfindən müəyyən bir dövrdə bir dövrü olaraq yenilənir. Sonuncu 9-cu nəşrdə prokaryotlar hüceyrə quruluşunun, hüceyrə divarının quruluşuna görə 4 böyük kateqoriyaya ayrılmışdır. Prokaryotların müasir təsnifatında 24 tip, 33 sinif mövcuddur. Həmin bu 24 tip içərisində bitki patogeni bakteriyalar olan Actinobacteria, Firmicutes və proteobakteriya tipinə məxsus 7 sinif və 18 fəslə və 38 cins yer almışdır. Dedik ki, həmin bu təsnifata əsasən, müasir təsnifata əsasən prokaryotlar 4 böyük kateqoriyada bölünür. Hüceyrə quruluşun qalınlığına görə 4 böyük kateqoriyada bölünür. Həmin bu kateqoriyalar nazik hüceyrə divarına malik olan qram mənfi eobakteriyalar, hansı ki buraya 16 qrup daxildir. İkinci qrup qalın hüceyrə divarına malik qram müsbət eobakteriyalar, buraya 13 qrup daxildir. Hüceyrə divarı olmayan eobakteriyalar, bura mikroplazmalar daxildir, bir qrup daxildir. Arxa bakteriyalar hüceyrə divarı və peptidoqlikanlara malik deyillər. Növbətdə sonuncu qrupumuz insanlarda xəstəlik törədən bakteriyalar bura aiddir və 5 qrupu özündə birləşdirir. Növbəti slaydımızda gördüyümüz cədvəldə canlılar aləminin, canlıların sinifləşdirilməsinin tarixi inkişafında olan dəyişikliklər öz əksini tapmışdır. Bizim obyektimiz olan bakteriyalar 1866-cı ildən etibarən protista aləmində yer almışdır. 1938-ci ildə prokaryotlar aləmində öz əksini tapmışdır. 1938 və 69-cu illərdə Monera aləmində prokaryotlar yerləşdirilmişdir. 1969-cu ildən etibarən Monera aləmi özü iki böyük domenə bakteriya və arxalara bölünmüşdü və 1998-ci ildən etibarən bakteriya özü sərbəst bakteriya aləmində birləşmişdir. Bütün bakteriyaların, prokaryot orqanizmlərin, bütün bakteriyaların ortaq ümumi xarakter xüsusiyyətləri vardır. Bütün bakteriyalar çöp şəkilli, deməli, bakteriya Yunan mənşəli bakteriyan sözündən götürülmüşdür. Bir hüceyrələr adi gözlə görünməyən mikroskopik orqanizmlərdir. Prokaryotlardır, yəni nüvədən və sitoplazmanın tərkibində olan eukaryotlara aid orqanoidlərdən məhrumdurlar. Bir ədəd xromosomu vardır. Eukaryotlarda olan mitoxondri, lizosom, Golgi kompleksi, endoplazmatik şəbəkə kimi orqanoidlərdən məhrumdurlar. Sitoplazmatik membranda sterollar yoxdur. Sadəcə mikroplazmalar istisna olmaqla. Bakteriyalar cinsindən asılı olaraq müxtəlif ölçülərdə, müxtəlif quruluşlarda olurlar. Bakteriyaların uzunluqları 0,1-0,2 mikrometrdən, hansı ki bunlar mikroplazmalara aiddir, 10-15 mikrometrə qədər olurlar. Bunlar da klosteroidlər aiddir.
Diametreleri 0.6, 0.8 mikrometre kadar olur. Bakteriyaların kalınlığı 0.1, 2.5 mikrometre enindedir. Bakteriyalar müxtəlif formalarda olurlar. Bitkilərdə patogeni eləyən prokaryotlar bakteriyalar arasında mühüm yer tutur. Məlum olan bakteriyaların yalnız 10-20% bitkilərdə patogeni eləyə bilirlər. Bütün bakteriyalar, bitkilərdə patogeni eləyən və digər orqanizmlərdə patogeni eləyən bakteriyalar 3 əsas formada kürə şəkilli kokslar, çubuq şəkilli basiluslar, spiral şəkilli spirillər olmaqla 3 əsas formada olurlar. Bundan başqa həmin formaların müxtəlif şəkil dəyişmələri şəklində də bakteriyalar mövcuddur. Əsas bitki patogeni olan bakteriyalar çubuq şəkilli olur. Sadəcə stromisitlər spiral hüceyrəsi quruluşuna malikdir. Bakteriya hüceyrəsi həm bitkilərdə patogeni yiyən bakteriyalar, həm də digər orqanizmdə patogeni yiyən bakteriyalar yaşlandıqca ölçüsü kiçilir. Bakteriyalı hüceyrə formaları əsasən sabit formalı olurlar. Yəni formaları hüceyrə əmələ gəldikdə məhv olana qədər dəyişmir, monomorfik olurlar. Ancaq Corynebacterium, Rhizobium kimi bəzi bakteriyaların hüceyrə formaları genetik olaraq və ya ətraf mühit amillərinin təsiri nəticəsində öz formasını dəyişə bilir, müxtəlif fərqlilik göstərə bilirlər. Fitoplazma mənşəli bakteriyalar da həqiqi hüceyrə divarı olmadığına görə onların quruluşu da dəyişkən formalıdır, yəni sabit bədən quruluşuna malik deyillər. Yəni onlar polimorfik quruluşa sahibdirlər. Qram mənfi bitki patogeni bakteriyalardan fitoplazmalar, sporoplazmalar, qram müsbət bakteriyalardan artrobakterilər, klavobakterilər, rotokokuslar, rotokokus cinsləri müxtəlif quruluşlarda olurlar. Fitoplazmalar yuvarlığa bənzər və ya çubuq şəkilli olurlar. Plazmalar spiral şəkilli və ya bəzən də yuvarlığa bənzər olurlar. Qram müsbət bakteriyalardan klavobakter, Kurtobakterium yuvarlaq çubuq şəkilli ola bilirlər, rotokokuslar çubuq şəkilli və ya yuvarlaq formada ola bilirlər. Həmin bu bakteriyalar, bakteriya cinsləri yaşlandıqca formalar, müxtəlif forma alırlar. Növbəti slaytda da gördüyümüz kürə şəkilli, spiral şəkilli və çöp şəkilli bakteriyaların quruluşlarıdır. Kürə şəkilli bakteriyalar koklar adlanır. Onların ölçüləri 0.5, 1.5 mikrometrə qədər olur. Həmin bu koklar birlikdə bölünmələrinə görə birlikdə müxtəlif qruplara bölünürlər. Birinci mikrokoklar bir müstəvi üzərində bölünərək tək-tək yerləşirlər. İkinci qrupa diplokoklar adlanır. Onlar da bir müstəvi üzərində cüt-cüt yerləşirlər. Streptokoklar bir müstəvi üzərində zəncir şəklində yerləşən kürə şəkilli bakteriyalardır. Tetrakoklar bir-birinə perpendikular kim müstəvi üzərində yerləşən 4-4 şəkildə 4-4 yerləşən bakteriyalardır. Sarsinalar bir perpendikular üzərində 3 müstəvi üzərində bölünərək topa halında yerləşən bakteriyalardır. Stafilokoklar isə 2 müstəvi üzərində topa halında, üzüm salxımı şəklində yerləşmiş bakteriyalar koklardır. Şəkildə də gördüyümüz mikrokoklar tək halda, diplokoklar cüt-cüt yerləşir, sarsinalar 3 müstəvi üzərində topa halda yerləşir, tetrakoklar 1 müstəvi üzərində 4-4 yerləşir, streptokoklar zəncir halında yerləşirlər, stafilokoklar isə üzüm salxımı şəklində topa halda yerləşirlər. Növbəti formamız çöp şəkilli bakteriyalardır. Onların uzunluğu 0.3, 10 mikrometrə qədər olur. Bu da təbii ki, bakteriyanın cinsindən asılıdır. Şəkildə gördüyümüz bakteriyalar, karnabakteriyalar, vibrionlar, klostridilər, mikobakteriyalar, eşerxiyalar, streptobasillər hamısı çöp şəkilli bakteriyalara aiddir. Bu da çöp şəkilli bakteriyalara digər nümunədir. Birlə işarə olunmuş eşerxiyalardır. Klebsiellalar 2 ilə işarə olunmuş, 3 ilə işarə olunmuş brucella, 4 basillər, 5 korinobakteriyalar, fizobakteriyalar, 7 klostridilər, 8 yersiniyalar, vibrionlar isə 9-dan işarələnmiş bakteri formalarıdır. Növbəti formamız qıvrım bakteriyalardır. Onların uzunluqları 20 mikrometrdən çox olur. Buraya spirillər və spirotexlər aiddir. Şəkildə gördüyümüz bakteriyalar isə qıvrım bakteriyalara nümunələrdir.
Sap şəkilli bakteriya formaları da vardır. Bunlar isə aktinomisetlərdə olan bakteriya formaları aiddir. Şəkildə gördüyümüz isə aktinomisetdir. Növbəti cədvəldə nazik divarlı qram mənfi bakteriyalarla qalın divarlı qram müsbət bakteriyaların quruluşları və qram boyama zamanı ortaya çıxan fərqlər Məqlərin müqayisəsi öz əksini tapmışdır. Həm bu qram mənfi bakteriyalar qram boyama zamanı qırmızı rəngdə, qram müsbət bakteriyalar isə bənövşəyi rəngdə görünür. Bu da onların hüceyrə divarında olan kimyəvi fərqlərlə, fərqlərdən asılıdır. Bakteriya hüceyrəsini əmələ gətirən ümumi quruluşa bakteriyanı xaricdən əhatə edən kapsul, selikli bir təbəqə olan kapsul, onun altında hüceyrə divarı, sitoplazmatik membran, qamçı və bəzi bakteriyalarda olan fibriya və pillər daxildir. Ümumilikdə götürsə, bakteriyanın hissələri 3 əsas fərqli hissədən ibarətdir. Hüceyrə daxili quruluş, hüceyrə divarı və hüceyrənin xaricində olan quruluş. Hüceyrənin daxilində olan quruluşa, yəni internal hissəyə aiddir sitoplazmatik membran, sitoplazm və xromosom. Hüceyrənin xarici hissəsində olan quruluşa, eksternal hissəyə aiddir kapsula, flagella, pili və ya fibriya. Hüceyrənin daxilində quruluşunda deməli dedik ki, sitoplazmatik membran, sitoplazma və onun tərkibində olan xromosomlar aiddir. Ümumilikdə hüceyrənin daxili hissəsi protoplast adlanır. Hüceyrələrdə qidalanma, çoxalma və bir çox həyati funksiyalar məhz bu protoplastda olur. Protoplast ən xaricdən sitoplazmatik membrandan əhatə olunmuşdur. Biokimyəvi təsirlər nəticəsində sitoplazmatik membran hüceyrə divarından ayrıla bilir. Lakin bu zaman o öz formasını itirərək sferoplast adlanan yuvarlaq bir şəkil alır. Protoplast özü əsas 3 əsas hissədən sitoplazmatik membrandan, sitoplazmadan və nukleusdan ibarətdir. 3 hissədən ibarətdir. Sitoplazmatik membran sitoplazmanı xaricdən kisə şəklində əhatə edən membrandır. Buna plazmalemma da deyilir. Sitoplazmatik membran prokaryot və ekaryot orqanizmlərdə bir-birinə oxşardır. Quruluş olaraq zülal, fosfolipid və molekullarından ibarətdir və sitoplazmatik membran plazmalemma bir çox funksiyaları yerinə yetirir. Önəmli funksiyaları vardır. Bunlardan biri yarım keçirici bir quruluşa malik olduğuna görə qida maddələrinin hüceyrə daxil olmamasını təmin edir, hüceyrəyə yad cisimlərin daxil olmasının qarşısını alır. Bundan başqa bəzi maddələr hüceyrə keçmək üçün, girişi üçün kataliz edən osmotik bir çöp rolunu oynayır. Prokaryot hüceyrədə sitoplazmatik membran heyvan və bitki hüceyrələrində olan mitoxondriyaların funksiyasını daşıyır. Protoplastın əsas hissələrindən biri sitoplazmadır. Sitoplazma plazmalemma ilə əhatələnən həlməşiyə bənzər şəffaf, sulu, homogen, kolloid bir sistemdir, bir mühitdir. Sitoplazmanın 80% su, 20% isə hüceyrənin həmin bu suyun tərkibində sərbəst şəkildə dağınıq şəkildə olan xromosom, ribosom qranulları, enzimlər, koenzimlər, maddələr mübadiləsi məhsulları, zülallar, lipidlər, karbohidratlar, orqanik və iorqanik ionlardan ibarətdir. Sitoplazmanın tərkibində mezosomlar da vardır ki, hansı ki bu mezosomlar sitoplazmatik membranın sitoplazmanın daxilinə doğru çökməsindən əmələ gəlmişdir. Həmin bu mezosomların dəqiq hansı funksiyayı yerinə yetirdiyi məlumu olmasa da DNT reduplikasiya prosesində iştirak etdiyi bilinir. Bundan başqa dedik, sitoplazmanın tərkibində müxtəlif hissəciklər də vardır. Bunlar ribosomlar, mezosomlar, valotin, pigmentlər, granullar aiddir. Ribosomlar zülal və RNT-dən ibarətdir. Zülal enzim sintezində əsas rol oynayır. Hər bir hüceyrədə sayı minlərlədir. Zülal sintezində iştirak edən ribosomlar sitoplazma içərisində topalar halında olurlar. Ribosomların 40% zülal, 60% isə ribosom RNT-si molekullarından əmələ gəlir. Sitoplazmanın digər hissəcikləri mezosomlardır. Sitoplazmatik membranın içəriyə doğru çökməsindən, kisə şəklində olub sitoplazmanın içəriyə doğru çökməsindən əmələ gəlmişdir. Sitokrom, oksidaz və koksinoksidaz enzimlər mezosomda yerləşir. Əsas funksiyası DNT reduplikasiyasında iştirak etməkdir. Hüceyrənin bölünməsi və DNT reduplikasiyasında iştirak etməkdir. Digər hissəciklərimiz valotindir. Polifosfat və glikogendən əmələ gəlir.
Bunlar prokaryotların əsas enerji mənbəyi rolunu oynayır. Hüceyrə yaxşı qidalanarsa, hüceyrənin sitoplazmanın tərkibində olan valutinlərin ölçüləri və s. çox olur. Əks halda hüceyrə yaxşı qidalanmazsa və o hüceyrə üçün, bakteriya üçün əlverişli mühit olmazsa, həmin bu valutinlərin miqdarı və ölçüləri də azalır. Sitoplazmanın tərkibində olan növbəti hissəciklərimiz pigmentlərdir. Hansı ki bu pigmentlər biz laboratoriya şəraitində bakteriyalar süni qida mühitində çoxaldarkən onlar müxtəlif rənglərdə koloniyalar əmələ gətirir və həm pigmentlər bu koloniyalara rəng verir. Həm bu pigmentlər daxili və xarici olmaqla iki böyük qrupa bölünürlər. Tərkibində rəng maddəsi olan karotenoid, antosianin, melanin, fezanin, fenazin, kinon, pirol kimi maddələr vardır. Bundan başqa sitoplazmanın tərkibində lipid granulları, kükürt granulları, dəmir granulları kimi bəzi granullar da mövcuddur. Şəkildə növbəti slaytda gördüyümüzdə deməli kükürt granulları, lipid damcıları, mezosomlar, digər şəkildə mezosom daha aydın görünmüşdür. Sitoplazmatik membranın sitoplazma daxilinə çökməsi nəticəsində yaranır. Prokaryot hüceyrələrin, eukaryot hüceyrələrin əsas fərqi prokaryot hüceyrələrdə olan nüvə membranı ilə əhatələnmiş nüvənin prokaryot orqanizmlərdə olmamasıdır. Bunun əvəzinə, yəni nüvənin əvəzinə prokaryot hüceyrələr bir dairəvi xromosom mövcuddur. DNT-nin ölçüsü, həm bu DNT-nin, yəni xromosomun ölçüsü, bakteriya cinsindən asılı olaraq müxtəlif quruluşlarda, müxtəlif ölçülərdə olurlar. Sitoplazmanın içərisində dağınıq şəkildə olan xromosom, yəni DNT, DNT molekuluna bağlı bəzi RNT və proteinlərdən ibarət quruluşa nukleotid deyilir, hansı ki bu da prokaryotlarda, eukaryotlarda olan nüvənin funksiyasını yerinə yetirir. Bəzi bakteriyalarda xromosomlardan başqa genetik materiallar daşıyan digər DNT segmentlər də vardır ki, bunlar plazmid adlanır. Effektivlik baxımından plazmidlər köməkçi xromosomlardır. Plazmidlər bakteriya hüceyrəsi arasında genetik materialın daşınmasında, ötürülməsində təbii ki, bu qədər konyugasiya yolu ilədir. Katabolik reaksiyalarda, simbiotik azot fiksasiyasında və patogenliyi idarə edir. Əsas, yəni patogenliyi idarə edən məlumatlar plazmiddə daşınır. Şəkildə gördüyümüz isə DNT zənciri və plazmiddir. Plazmiddə bitki patogeni bakteriyalarda, o cümlədən xəstəlik törədən bakteriyalarda patogenlik xüsusiyyəti olur. Bəzi bakteriyalar ətraf mühit şəraiti əlverişsiz olduqda spor əmələ gətirirlər. Bu sporlar endosporlar adlanır. Ümumiyyətlə, endosporlar bakteriya üçün əlverişsiz mühit şəraitində əmələ gəlirlər. Həm də bu mühit şəraitində yüksək temperaturu, UV şüalarını, quraqlığı, zəhərli maddələr kimi bəzi amilləri aid etsək də, dəqiq hansı amillərin təsirindən bakteriyanın tərkibi endosporun əmələ gəldiyi müəyyən olunmamışdır. Endosporların əmələ gəlməsi ən çox qram müsbət və çubuq şəkilli bakteriyalarda görülür. Bəzi tədqiqatçılar fikirləşirlər ki, endosporlar bakteriyada sitoplazmanın tərkibində olan maddələrin qatlaşması nəticəsində əmələ gəlir. Bakteriyalar spor əmələ gətirsə də, sporlar vasitəsilə çoxalmırlar. Yəni, bakteriyada sporlar çoxalma orqanı, çoxalma vasitəsi deyildir. Ətraf mühit şəraiti əlverişsiz olduqda spor əmələ gəlir və bakteriya üçün lazımlı şərait yarandıqda həmin bu spordan sadəcə bir bakteriya hüceyrəsi əmələ gəlir. Elektron mikroskop vasitəsilə müşahidələr zamanı hər bir sporun, bakteriyanın tərkibində yaranan hər bir sporun bir spor örtüyü, qabıq və nüvədən ibarət olduğu görülür. Əvvəllər sporun tərkibinin metabolik baxımından durğun olduğu düşünülsə də, son zamanlar aparılan araşdırmalar sporların tərkibində də müxtəlif fermentlərin olduğunu göstərmişdir. Sporların kimyəvi quruluşuna baxdıqda, nəzər yetirdikdə, onların da çox mürəkkəb quruluşa malik olduğunu görərik. Bitki mənşəli hüceyrələrdən fərqli olaraq endosporlarda nitrobenzoat və kalsium ionları vardır ki, hansı ki bu kalsium ionları sporun deməli hüceyrə divarına sərtlik verir və keçiricilik qabiliyyətini azaldır və bu zamanda həmin bu sporlar ətraf mühitdə olan faktorların dəyişikliklərinə, təsirlərinə məruz qalmırlar. Şəkildə gördüyümüz isə bakteriyanın hüceyrəsində olan sporun quruluşlarıdır, yəni sporun hissələrdir,
deməli sporun hüceyrə divarı və onun hissələridir. Endosporlar hüceyrənin daxilində müxtəlif hissələrdə yerləşirlər, müxtəlif hissələrdə əmələ gəlirlər. Buna görə həmin bu endosporlar 3 qrupa bölünürlər. Terminal, subterminal və sentral. Birinci şəkildə gördüyümüz terminal, ikinci şəkildə gördüyümüz subterminal, sentralda isə sporlar hüceyrənin mərkəz hissəsində əmələ gəlir. Hüceyrə divarı bakteriya hüceyrəsində sitoplazmanı və kapsulun sitoplazmatik membranla kapsul arasında yerləşir və hüceyrəyə, bakteriya hüceyrəsində müxtəlif formalar verirlər. O cümlədən ətraf mühitdəki olan osmotik dəyişikliklərin hüceyrə təsirindən qoruyur. Bakteriyalar qram boyama və ya qələvə məhluluna qarşı reaksiya dəyişikliklərə görə qram müsbət, qram mənfi və dəyişkən olaraq qruplaşdırılır. Bakteriyalardakı qram reaksiyalarda olan bu cür fərqlər onun hüceyrə divarındakı, yəni qram müsbət və qram mənfi bakteriyaların hüceyrə divarında olan anatomik və kimyəvi fərqlərlə əlaqədardır. Şəkildə gördüyümüz qram müsbət bakteriyanın hüceyrə divarı və qram müsbət bakteriyanın mikroskop vasitəsilə görünüşündə görünən görüntüdür. Qram müsbət bakteriyalarda hüceyrə divarında sitoplazmatik membranı xaricdən əhatə edən bir qalın bir peptid glukan təbəqəsi vardır ki, hansı ki onun qalınlığı 20-80 nanometrə bərabər olur. Təxminən 40 qat şəklində olurlar. Qram müsbət bakteriyaların hüceyrə divarının tərkibində nisbətən az zülal, mukopeptidlər, polisaxaridlər, TXO turşuları vardır. Hansı ki bu TXO turşuları da qram müsbət bakteriyalara qram müsbətlik xüsusiyyəti verir. TXO turşuları gliserol, fosfat və glukoza alanin polimerlərindən ibarətdir və peptid glukan təbəqəsinin hüceyrənin xaricində olan qalın peptid glukan təbəqəsinin içərisində yerləşir. Mukopeptidlər və TXO turşuları hüceyrə divarına sərtlik verir və bu polimerlər hüceyrə divarının 50-60%-ə qədərini təşkil edir. Qram müsbət bakteriyalarda şəkildə də gördüyümüz kimi bir deməli periplazmik, dar bir periplazmik boşluq mövcuddur. Kimyəvi analizlərdə qram müsbət bakteriyaların hüceyrə divarının 60 və 90%-nin peptid glukan molekulundan ibarət olduğunu və çox az miqdarda zülalların, proteinlərin olduğu göstərir. Qram müsbət bakteriyalar mureyin qatı da qalın olur. Qram mənfi bakteriyalardan fərqli olaraq qram müsbətdə də mureyin qatı qalın olur və qram mənfi bakteriyalardan fərqli olaraq daha az amin turşusu tipi, 4-5 amin turşusu tipi mövcuddur. Digər slaytda gördüyümüz şəkildə qram mənfi bakteriyanın hüceyrə membranının quruluşu və mikroskopik quruluşudur. Mikroskopda biz qram mənfi bakteriyaları qırmızı rəngdə görürük. Qram mənfi bakteriya hüceyrəsi peptid glukanlar, lipoproteinlərdən, polisaxaridlərdən, zülallardan, fosforipidlərdən ibarətdir. Qram mənfi bakteriyalarda plazmatik periplazmik boşluq 1-71 nanometr qalınlığında olur. Qram mənfi bakteriyalarda murein qatı qram müsbət bakteriyalardan fərqli olaraq çox nazik olur. Qram mənfi bakteriyalarda qram müsbət bakteriyalardan fərqli olaraq daha çox amin turşusu tipi olur. 18-20-yə qədər amin turşusu tipi mövcuddur. Qram mənfi bakteriyalarda lipidlər qram müsbət bakteriyalardan daha çoxdur. 22%-ə qədər lipid 22%-ə qədər lipid təşkil edir hüceyrə divarının. Qram mənfi bakteriyalarda hüceyrə divarının xaricində xarici bir membranda vardır ki, həmin bu xarici membran müxtəlif funksiyalar daşıyır. Birincisi, qida maddələrinin pasiv olaraq hüceyrə daxilində daşınmasında gərəkli kanalların əmələ gəlməsində iştirak edir. Antibiotik, yuyucu vasitələr və digər toksiki birləşmənin hüceyrə girişinə mane olur. Konyugasiya prosesində hüceyrələrin bir-birə tutunmasını təmin edir. Bakteriyosin, bakteriyofaqların hüceyrəyə tutunmasına köməklik göstərir. Növbəti şəkildə gördüyümüz qram müsbət və qram mənfi bakteriyaların hüceyrə quruluşunda, hüceyrə divarının quruluşunda olan fərqlər aydın nəzərə çarpır. Qram müsbət, qram mənfi bakteriyalarda olan xarici membran, qram müsbət bakteriyalarda olan qalın peptid glukan təbəqəsində olan TXO turşuları, hansı ki bu həmin TXO turşuları qram mənfi bakteriyalarda yoxdur. Bu cədvəldə isə hüceyrə divarının əsas komponentləri və qram müsbət qram mənfi bakteriyalar arasında həmin bu komponentlər arasında olan fərqlər öz əksini tapmışdır. Əsas komponentlər peptid glukanlar, mureyin, TXO turşuları və lipidlərdir. Peptid glukanlar qram müsbət bakteriyalar 95%-ni əhatə edir, qalın bir təbəqə şəklində olurlar. Qram mənfi bakteriyalar da 5-10%-ni əhatə edir.
nisbətən qram müsbət bakteriyalar nisbətən çox azdır. Mürəyin qatında qram müsbət bakteriyalarda mürəyində lizin vardır. Qram mənfi bakteriyalarda mürəyində diaminopimelin vardır. Tiroid turşuları qram müsbət bakteriyalarda 50%-ə qədərini əhatə edir, hüceyrə divarının 50%-ə qədərini təşkil edir. Həmin bu turşular, tiroid turşuları qram mənfi bakteriyalarda mövcud deyil. Lipidlər isə qram müsbət bakteriyalarda 2,5%, qram mənfi bakteriyalarda isə daha çox 22%-ə qədər olur. Amin turşularının sayına görə də qram müsbət və qram mənfi bakteriyalar bir-birindən fərqlənir. Qram boyamada əsas mürəyin və lipidlər rol oynayır, yəni əsas rol bunlar lipid və mürəyinlərdən asılıdır. Mürəyin qatı qram müsbət bakteriyalarda möhkəm peptid körpüsü ilə bağlıdır. Mürəyin yüksək miqdarda olduğuna görə, yəni qram mənfi bakteriyadan daha çox olduğuna görə, hüceyrənin keçiriciliyi çox azdır. Ona görə də spirt və yuyulma ilə rəngsizləşmir. Qram mənfi bakteriyalarda mürəyin qatı nisbətən nazikdir. Hüceyrə divarı komponentləri molekulyar əlaqəli olub kövrək və çox qatlıdır. Spirtlə mürəyin şişir və hüceyrə divarı məsamələri genişlənir. Bu zaman spirt hüceyrəyə asan daxil olur, ona görə də asan rəngsizləşir. Digər bir şəkildə gördüyümüz yenə qram müsbət və qram mənfi bakteriyaların hüceyrə divarında olan fərqlərdir. Yəni qram müsbət bakteriyalarda olan qalın peptidoqlukan təbəqəsi və onun tərkibində olan teixoya turşuları, hansı ki bu qram mənfi bakteriyalarda mövcud deyil və qram mənfi bakteriyaların üzərində olan xarici membran bu da qram müsbət bakteriyalarda mövcud deyil. Bəzi kürə formalı bakteriyalarda və çubuq şəkilli bakteriyalarda hüceyrə divarını əhatə edən ayrı bir təbəqə vardır ki, bu kapsula adlanır. Hüceyrənin yapışqan sekresiyalardan ibarət olan bu təbəqəsi polisaxarid və ya polipeptid quruluşuna malikdir. Kapsul hüceyrəni xaricdən əhatə etdiyi üçün xarici mühitə qarşı qoruyucu rolda oynayır. Kapsulun tərkibində 98% su olması bakteriyaların seçmə keçiriciliyinə təsir göstərmir və suyun itirilməsini və qurumasının qarşısını alır. Kapsulun bakteriya xəstəlik yaratma qabiliyyətindən təsir etdiyi bilinir. Əksər bitki patogenin bakteriyalar kapsulu əmələ gətirir. Bitkilərdə xəstəlik törədən bakteriyalar kapsulu əmələ gətirirlər. Hüceyrənin xaricində olan çıxıntılar qamçılardır. Hüceyrə divarının altında və sitoplazmadan başlayıb tərkibi flagellin zülalından ibarət olan uzantılardır. Xüsusi boyama metodu ilə elektron mikroskop vasitəsi ilə görülür. Qamçılar əsasən çubuq və spiral şəklində olan bakteriyalarda görülür. Təxminən 50-100 mikrometr uzunluğunda, 20 nanometr qalınlığında olub, bakteriya üçün əsas hərəkət orqanıdır. Yəni, bakteriyalar həm bu qamçılar vasitəsilə müxtəlif istiqamətlərdə hərəkət edirlər. Bakteriya cinsləri və növləri arasında flagellaların sayı və hüceyrədə yayılmasına görə əsas fərqlər olduğu səbəbindən flagella bakteriya növlərinin diaqnozunda vacib bir taksonomik xarakter daşıyır. Yəni, həmin flagellaların quruluşuna görə növ təyin oluna bilir. Bakteriyalarda flagellaların vəziyyətinə görə bir neçə qrupa bölünürlər. Bunlara atrix bakteriyalar, monotrix bakteriyalar, amfitrix bakteriyalar, lofotrix bakteriyalar və peritrix bakteriyalar aiddir. Atrix bakteriyalarda hüceyrədə flagella, yəni qamçı olmur, qamçısız olan bakteriyalardır. Monotrix bakteriyalarda hüceyrənin yalnız bir ucunda bir ədəd qamçı olur. Amfitrix bakteriyalarda hüceyrənin hər iki ucunda bir ədəd qamçı olur. Lofotrix bakteriyalarda hüceyrənin hər iki bir ucunda deməli, birdən çox flagella ola bilir. Peritrix bakteriyalarda isə qamçı bütün hüceyrə boyu əhatələnir. Şəkildə gördüyümüz monotrix, amfitrix, lofotrix və peritrix bakteriyaların flagellalarının yerləşməsidir. Birinci şəkildə gördüyümüz monotrix, yəni bir qamçılı orqanizmlərdir. İkinci şəkildə gördüyümüz amfitrixlər, yəni hüceyrənin hər iki tərəfində bir ədəd qamçısına malik olan bakteriyalardır. Üçüncü şəkildə gördüyümüz lofotrixlərdir. Bunlar hüceyrənin bir tərəfində birdən çox qamçıya malik olan bakteriyalardır və peritrixlər hüceyrənin hər tərəfində çoxlu sayda qamçısı, flagellası olan bakteriyalardır. Bitki patogeni bakteriyalarından Xanthomonas cinsi bakteriyaları monotrik flagellalılar, yəni onlara bir ədəd qamçı olur. Rhizobium və ya Agrobacterium cinsi bakteriyalarda, o cümlədən Erwinia cinslərində peritrix qamçı
mövcuddur. Yəni o orqanizmin həmin bu bakteri hüceyrəsinin hər tərəfində qamçı ilə əhatə olunmuşdur. Bundan başqa Pantheora stewarti kimi bakteriyalı qarğıdalı bitkisində borularda yaşayan və həmin bu borularda çoxalaraq solğunluğa səbəb olan bakteriya qamçısız, yəni atirik quruluşa malik olan bakteriyalara aiddir. Kimyəvi analiz nəticəsində flagellaların flagellin adlı zülaldan ibarət olduğu müəyyənləşmişdir. Hər hansı bir səbəbdən əgər bakteriya flagellasını itirərsə və ya kimyəvi təsirin nəticəsində flagella məhv olarsa, həm bu qamçılar bir müddətdən sonra özünü, orqanizm öz qamçısını bərpa eləyir və yenidən hərəkət etməyə başlayır. Təxminən 3-6 dəqiqəyə flagella bərpa olunur və orqanizmin, yəni bakteriyanın hərəkəti təmin olunur. Flagellalar da müxtəlif uzunluqlarda olur. Bu da bakteriyanın cinsindən asılıdır. Bəzən uzunluqları bakteri hüceyrəsindən dəfələrlə uzun olur, çox olur. Araşdırmalar göstərmişdir ki, bakteriyalar həm flagellalar vasitəsilə həm qidaya, həm sahib orqanizmə hərəkət edirlər. Yəni bakteriyalar da əsas hərəkət orqanıdır. Bundan başqa bakteriyalarda flagellalardan başqa hərəkətli olmayan, yəni flagellası olmayan orqanizmlərdə belə, bakteriyalarda belə görülən çıxıntılar, kiçik ölçülü çıxıntılar da vardır ki, bunlara fimbriya və ya pili deyilir. Həm bu çıxıntılar daha kiçik, yəni flagellalardan çox kiçik olurlar, uzunluqları 3-7 mikrometrə qədər olur. Fibriyalar yalnız negativ boyama metodu ilə elektron mikroskopu vasitəsilə görülür. Tək bir protein molekulundan ibarətdir. Onların sayı bakteriyadan asılı olaraq müxtəlif olur və çox olurlar. Hibri və pil ümumiyyətlə patogen bakteriyaların sahib bitkiyə tutunmasını təmin edir və cinsi konyugasiyalarda hüceyrəli arası genlərin, o cümlədən plazmidin transferində iştirak edir. Bakteriyal hüceyrəsinin kimyəvi tərkibini nəzər salsaq, bütün orqanizmlərdə olduğu kimi bakteriya hüceyrəsində də əsas elementlərdən karbon, hidrogen, oksigen, azot, fosfor kimi elementlər, o cümlədən natrium, kalium, kalsium, magnezium, xlor və bəzi fermentlərin tərkibində dəmir, mis, sink, silisium kimi elementlərdən ibarətdir. Bakteriya hüceyrəsinin ümumi çəkisinin 15-30% quru maddənin, qalan 70-85% isə suyun hesabınadır. Quru çəkisini təşkil edən maddələrin nisbətləri isə bu cürdür. Yəni, qeyd etdiyimiz o 15-30% quru çəkinin 50% karbon, 10-15% azot, 2-6% fosfor, 1% kükürt, 20% oksigen, 10% hidrogen, 5-7% isə digər elementlərin, digər maddələrin hesabınadır. Növbəti slaydımız olan cədvəldə görürük ki, hüceyrənin, bakteriya hüceyrəsinin tərkibində olan elementlər hansı mənşəlidir və hansı funksiya yerini yetirir. Yəni, hüceyrədə 50% təşkil edən karbon, üzv birləşmələr və karbon qazının tərkibindədir, hüceyrənin qurulmasında iştirak edir. 20% təşkil edən oksigen, suyun və üzv birləşmələr, o cümlədə oksigen və karbon qazının tərkibindədir, hüceyrənin qurulması və tərəfsiz prosesində iştirak edir. Azot 14% hüceyrədə 14% təşkil edir. Üzv birləşmələrin NH3, NO3 və N2-nin tərkibindədir. Amin turşuları, nukleyin turşuları, nukleotidlər və koenzimlərin əsas tərkib hissəsini təşkil edir və amin turşuları, nukleyin turşuları və nukleotidlər də müxtəlif hüceyrənin, bakteriya hüceyrəsinin tərkibində müxtəlif funksiyalar daşıyır. 10% təşkil edən hidrogendir. Bu da suyun, üzv birləşmələrin və hidrogen qazının tərkibindədir. Su və üzv birləşmələri tərkibində daxil olduğuna görə və bunlar da müxtəlif həyata funksiya yerinə yetirdiyinə görə əsas maddələrdən hesab olunur. Fosfor 3% təşkil edir, bakteriya hüceyrəsində 3%-ni təşkil edir. Bunlar da qeyri-üzv fosfatların, PO4-ün tərkibindədir. Nukleyin turşularının, nukleotidlərin, fosfolipidlərin, teykoid turşularının tərkibində olduğuna görə nukleyin turşular, nukleotidlər və teykoid turşular da müxtəlif əsas funksiyalar yerinə yetirdiyinə görə də ən əsas elementlərdən hesab olunur. Kükürt də 1% təşkil edir, SO4-ün, HKS-in və üzvü kükürdü birləşmələrin tərkibində olur. Amin turşuları, sistein, metionin, glutenin və bəzi koenzimlərin əsas tərkib hissələridir və bunlar da müxtəlif funksiyaları yerinə yetirirlər. Kalium hüceyrədə 1% təşkil edir. Əsasən kalium duzları şəklində olur. Fermentativ reaksiyalarda iştirak edir. Magnezium 0-5% təşkil edir. Magnezium duzlarının tərkibində olur. Fermentativ reaksiyalarda o cümlədən endosporun əmələ gəlməsində
Endosporun tərkibə daxil olduğuna görə endosporun əmələ gəlməsində iştirak edir. Bayaqki slaydımızda qeyd etdik ki, endosporun əsas hissəsini kalsium ionları təşkil edir. Dəmir 0.2% təşkil edir, hüceyrə 0.2%-ni təşkil edir, dəmir duzları şəklində olur. Bu da fermentativ reaksiyalarda iştirak edir. Bütün canlılar kimi bakteriyalar da qidalanır. Digər canlılar kimi bakteriyalar ətrafda olan qida maddələrindən istifadə edirlər. Lakin məlum olduğu kimi bakteriyalarda digər eukaryot orqanizmlərdə olduğu kimi həzm sistemi olmadığına görə o əvvəlcə ətrafda olan qida maddələrini hüceyrə xaricində parçalayır, hüceyrəyə daxil ola biləcək şəkildə həll etdikdən sonra ətrafdakı elementlərdən istifadə edir. Başqa sözlə desək, eukaryot orqanizmlərdə və ya heyvan orqanizmində həzm sistemində gedən proseslər prokaryotlarda, bakteriyalarda hüceyrə xaricində gedir. Bu cür qidalanma isə holofitik qidalanma adlanır. Ümumilikdə götürsək, bakteriyalarda iki cür qidalanma, avtotrof və heterotrof qidalanma mövcuddur. Avtotrof qidalanma özü iki yerə bölünür, fotosintez və xemosintezici bakteriyalar, heterotrof qidalanma isə saprofit və parazit olmaqla iki qrupa bölünür. Avtotrof qidalanan bakteriyalar özlərinə lazım olan maddələri özləri sintez edirlər, heterotrof bakteriyalar isə lazım olan qida maddələrini başqa orqanizm hesabına əldə edirlər. Qidalanmanın inkişafına müxtəlif amillər təsir edir. Müxtəlif amillərin təsiri nəticəsində qidalanma sürətlənir və ya dayana bilir. Bu amillərdən biri oksigendir. Oksigenə bakteriyalar oksigenə tələbatına görə 5 qrupa ayrılırlar. Obliqat aerob bakteriyalar, obliqat anaerob bakteriyalar, fakültativ bakteriyalar, aerotolerant və anaerob bakteriyalar, mikroaerofil bakteriyalar. Birinci qrupa daxil olan obliqat aerob bakteriyalar ancaq havanın oksigeni hesabına tənəffüs edə bilirlər. Oksigen olmazsa həmin bakteriyalarda qidalanma və çoxalma prosesi dayanır. Obliqat anaerob bakteriyalar oksigendən istifadə etmədən yaşaya bilən bakteriyalardır. Hansı ki, həmin bu bakteriyalarda oksigen həmin bakteriyalarda toksiki təsir göstərir və çoxalma və inkişaflarını mənfi təsir edir, dayandırır. Həmin bakteriyalar fermentasiya və anaerobik tənəffüsdən istifadə edirlər. Fakültativ bakteriyalar, yəni həm anaerob və həm də aerob mühitdə yaşaya bilən bakteriyalar oksigenli mühitdə aerobik tənəffüsdən, oksigensiz mühitdə isə anaerobik tənəffüsdən istifadə edirlər. Yəni, onların yaşaması üçün oksigen o qədər də vacib şərt deyil. Aerotolerant anaerob bakteriyalar tənəffüs prosesini fermentasiya ilə edirlər. Oksigenin varlığı və yoxluğu onların metabolizmlərinə heç bir təsir göstərmir. Mikroaerofil bakteriyalar isə oksigen az olan mühitə adaptə olmuş bakteriyalardır. Onlar oksigen az olan hissələrdə də çoxala bilirlər, qidalanıb çoxala bilirlər. Bu şəkildə gördüyümüz aerofil, mikroaerofil, fakültativ anaerob və anaerob bakteriyaların qida mühitlərinin hansı hissələrində çoxaldıqları arasında olan fərq görünür. Aerob bakteriyalar dediyi oksigen, havanın oksigeni ilə tənəffüs etdiyinə görə qida mühitinin ən üst təbəqəsində çoxalır. Mikroaerofil bakteriyalar oksigen az olan mühitə adaptə olduğuna görə qida mühitinin nisbətən aşağı hissələrində çoxalır. Fakültativ anaerob bakteriyalar qida mühitinin hər yerində çoxala bilir, çünki onlar oksigen olan mühitdə oksigendən, oksigen olmayan mühitdə isə anaerob tərəfiz eləyirlər. Anaerob bakteriyalar isə oksigen onlar üçün toksiki təsir göstərdiyinə görə oksigensiz mühitə çoxalır və qidalana bilirlər. Ona görə də qida mühitinin ən aşağı hissəsində çoxalırlar. Bakteriyaların qidalanmasına və inkişafına təsir edən digər amillər mühitdə olan hidrogen ionunun qatılığı, yəni pH amilidir. Mikroorqanizmlərin ən yaxşı inkişaf etdiyi hidrogen ion sıxlığı optimal pH, dayana bildiyi ən minimum və maksimum ion sıxlığı isə minimum və maksimum pH-dır. Bakteriya orqanizmləri daha çox neytral, yəni 6-8 pH dəyərində daha yaxşı çoxalıb, daha yaxşı qidalana bilirlər. Bununla başqa, artıq yüksək pH və aşağı pH dərəcəsində yaşaya bilən, optimal çoxala bilən, qidalana bilən bakteriyalar da mövcuddur. Bu baxımdan bakteriyalar yaşadığı pH mühitinə görə 3 böyük qrupa bölünürlər. Birincisi, optimal inkişafı 7-dən aşağı
pH 7'den aşağı olan bakteriyalar, bunlara asidofil bakteriyalar deyilir. Neytral mühitə optimal inkişaf edən bakteriyalar, bunlara neytrofil bakteriyalar deyilir və pH-i 7'den yüksək olan mühitlərdə optimal inkişaf göstərə bilən bakteriyalara, bunlara alkalifil bakteriyalar deyilir. Qeyd edək ki, bitki patogeni bakteriyalar ümumiyyətlə neytrofillərdir. Yəni onlar 6-8 pH dəyəri olan mühitdə daha yaxşı inkişaf eləyə bilirlər. Buna görə də süni qida mühitlərində, laboratoriya şəraitində bakteriyalar çoxaldarkən qida mühitlərinin pH-ına diqqət yetirmək və həmin bu qida mühitlərində neytral mühiti təmin etmək lazımdır. Bakteriyaların qidalanmasına və inkişafına təsir edən digər amillərdən biri də temperatur amilidir. Bakteriyalar müxtəlif temperaturlarda optimal inkişaf edə bilirlər və bu temperaturlar 3 qrupa bölünür. Birinci qrup psiklofil, ikinci qrup mezofil, üçüncü qrup termofil bakteriyalardır. Psiklofil bakteriyalar aşağı temperaturda yaşamağa uyğunlaşmış bakteriyalardır. Onlar üçün optimal temperatur 10-15 dərəcədir. Hətta 0 dərəcə temperaturda həm bu bakteriyalar yaşayıb çoxala bilirlər. Lakin 10-15 dərəcədə göstərdiyi inkişaf dinamikası 0 dərəcədə olmur. Mezofil bakteriyalar 20-45 dərəcə aralığında inkişaf edə bilən bakteriyalardır. Həm bakteriyalar üçün optimal temperatur 35-36-37 dərəcədir. İnsanlarda orqanizmində patogenik xəstəlik törədən bakteriyalar bu qrupa daxildir. O cümlədən bitkilərdə xəstəlik törədən bakteriyalar da mezofil bakteriyalara aiddir. Lakin həmin bu bitkilərdə patogenik göstərən bitkilərdə xəstəliyə səbəb olan bakteriyalar 24-27 dərəcədə optimal inkişaf edirlər. Termofil bakteriyalar isə daha yüksək temperaturda optimal çoxala böyüyə bilən bakteriyalardır. Bunlar 45-70 dərəcədə yaşaya bilən orqanizmlərdir. Küçüklü su mənbələrində, süddə, torpaqda, gübrədə olan bakteriyalar bu qrupda yer alır. Həm bakteriyalar üçün maksimum temperatur hətta 115 dərəcəyə qədər ola bilir. Endosporun əmələ gətirən bakteriyalar da bu qrupa daxildir. Əlverişli mühit olanda bitki bakteriya orqanizm hüceyrəsi qida mühiti ilə tam təmin olunanda mitoz bölməyə oxşar, sadə bölmə yolu ilə çoxalır. Minimum 30 dəqiqədən bir, maksimum 20 dəqiqədən bir kişiyə bölünmə ilə çoxalırlar. Ancaq bakteriya bölünməzdən əvvəl müəyyən mərhələlər keçir. Bakteriya bölünməzdən əvvəl 2 hüceyrəni təmin edə biləcək qədər fermentlər və digər lazımı üzü və qeyri-üzü maddələr hazırlanır və toplanır. Bundan sonra şəkildə də gördüyümüz kimi əvvəlcə bakteriya hüceyrəsinin ölçüsü böyüyür, daha sonra DNT mezosoma birləşərək reduplikasiya başlayır, yəni kirləşməyə başlayır. Orta isə yaxın sitoplazmatik membran içəriyə doğru qatlanır. Gördüyümüz kimi şəkildə sitoplazmatik membran içəriyə doğru qatlanır və hüceyrəni ikiyə ayırır. Bu vaxt bakteriya xromosomu iki bərabər hissəyə bölünür. Hər bir hissə bir hüceyrənin tərkibində qalır. Bu, deməli, iki sitoplazmatik təbəqə arasında hüceyrə divarı genişlənir və ya yenidən qurularaq bakteriya iki sərbəst hüceyrəyə ayrılır. Növbəti slaydımızda olan şəkildə bakteriyaların formalarına görə bölünmələr, yəni kokların, bacillərin və vibriyolların bölünməsi, o cümlənin bölünmənin dinamikasını əks etdirən şəkil görülür. Bakteriyalar 20 dəqiqədən bir ikiyə bölünmə, yəni hər 20 dəqiqədən bir bir bakteriyadan ikisi, ikisindən dördü, dördündən səkizi, yəni bu cür artan tendensiya ilə bölünürlər. Bir saatda minimum yarım saatdan maksimum 20 dəqiqədən bir, yəni bir saatda minimum ya 2 dəfə ya da 3 dəfə 2-yə bölünmə ilə çoxalır. Bakteriyalarda çoxalma müəyyən dövrlərdən ibarətdir. Əsasən 4 dövrə bölünür. Birinci dövr latelant dövr və ya başlanğıc dövrə adlanır. Həmin bu dövrdə bakteriya düşdüyü mühitə adaptə olunur, yəni uyğunlaşmağa başlayır. İkinci dövr logaritmik çoxalma dövrüdür. Həmin bu dövrdə mühitə uyğunlaşmış bakteriya artıq daha sürətlə çoxalmağa başlayır və sayını artırır. Üçüncü dövrümüz stasionar dövrdür. Stasionar dövrdə çoxalmaq lazım olan maddələrin azlığı və həmin bu çoxalmış bakteriyaların ətrafa verdiyi toksiki maddələrin qida mühitində çoxalma səbəbi ilə azalan və deməli toksiki maddələrin artması ilə çoxalmanın sürəti azalır. Bu zaman ancaq sıfırlanmır. Bu zaman yeni nəslin əmələ gəlmə dövrü uzanır. Növbəti dövrümüz isə ölmə dövrüdür.
Ölmə dövrü mühitin əlverişsiz şərtləri, qida maddələrinin azlığı səbəbindən hüceyrədə ölüm başlayır. Lakin qida maddələri, qida limitləri olmasa belə, həmin bu bakteriyaların tərkibində olan, qida mühitində olan bakteriyaların bir hissəsi öz canlılığını qoruya bilir və ona lazım olan qida mühiti yarandığında, həmin şərait yarandığında yenidən çoxala bilirlər. Diqqətinizə görə minnətdaram.